Bura Azərbaycanın xüsusilə də qərb bölgəsinin əsas turizm məkanı hesab edilən Tovuzun əsrik böyük qışlaq ərazisində yerləşən istirahət mərkəzləridir. Əsrarəngiz gözəlliyi ilə turistləri özünə cəlb edən istirahət mərkəzləri əsrik meşəbəyliyində, meşə ərazisində 2 saylı regional meşə təsərrüfatı mərkəzi ilə müqavilə əsasında fəaliyyət göstərirlər. Hər il ölkəmizin müxtəlif bölgələrindən minlərlə turistlər istirahət etmək üçün bura üz tuturlar. Əməkdaşlarımız ərazidə olan bir neçə istirahət mərkəzlərində olub. İstirahət mərkəzinə gələn qonaqlar bildirib ki, hər il bura ailəmiz ilə birlikdə istirahətə gəlir, sərin meşəsində dincələrək soyuq mineral sularından istifadə edirik. Buradakı xidmətlər isə həqiqətən ürək açandır. İstirahət mərkəzinin rəsmiləri qeyd edib ki, bu ərazilər dünyanın ən gözəl ərazisidir. Bu baxımdan biz meşəmizi qorumalıyıq və burada tam olaraq bağlanmış müqavilə şərtlərinə uyğun fəaliyyət göstəririk. Müqavilədə göstərildiyi kimi meşə ərazisində beton döşmək, asfalt örtüyü və ya tamet daş düzdürmək, daş mişarlardan hörük hörmək icazəsi olmadığı üçün təbii halda fəaliyyət göstəririk ki, bu təbiiliklə turistlərin daha çox xoşuna gəlir. Aləmlə bu qoşabura istirahətə gəlirəm hər sezon. Hər şey yüksək səviyyədədir. Qulluq, işçilərin nizam-intizamı, çayın təmizliyi, yeməkləri, qiymətləri, bütün yəni cəmaata da tövsiyə edirəm ailəsindən gəlsinlər, bu qoşabulaqda istirahət eləsinlər. Və Respublikanın demək olar ki, bütün bölgələrindən qonaqlarımız olur. Biz də müqaviləyə uyğun şərtlərə riayət edirik, çalışırıq ki, meşə ərazisində heç bir qanunsuzluğa yol verməyək, ağacları qırmaq olmaz, yanğından qoruyuruq. Və Respublikanın istənilən yerdən qonaqlarımız olur. Ondan əlavə xarici vətəndaşlar da olur. Müqaviləyə uyğun olaraq tamet işi aparmamışam. Gördüyünüz kimi hər yer bax belə təbii olaraq stolları qoymuşuq. Bisikletlərimizin artı hamısı torpaq. Müqaviləyə uyğun hərəkət edirik. Lakin deyilənlərə zidd olan istirahət mərkəzləri də mövcuddur. Ötən süjetimizdə belə ərazilərdən olan Holiday və Qızılgül istirahət mərkəzlərində olan müqaviləyə müvafiq olmayan istirahət mərkəzi ilə bağlı sujet təqdim etmişdik. Bugünkü çəkilişimizdə isə Farel və Şəfa bulağı istirahət mərkəzində olduq. Çox təəssüflər olsun ki, bu cür istirahət mərkəzləri meşə ərazisinə ciddi ziyanlıq vurmaqla, meşədə torpağın üzərinə beton piltə döşəyib və geniş bir məsafəyə beton töşərək meşənin təbiiliyinə zidd olmaqla yanaşı meşənin florasına da ziyanlıq veriblər. Əməkdaşlarımız mövzu ilə bağlı 2 saylı regional meşə təsərrüfatı mərkəzinə müraciət edib. Mərkəzdən bildirilib ki, bu cür istirahət mərkəzlərinin ərazilərinin əvvəlki vəziyyətə qaytarılması ilə bağlı sənədləşmə işləri aparılıb və məhkəməyə təqdim edilib. Məhkəmə qərarından sonra o ərazilərdə söküntü işləri aparılacaq. Hətta artıq bu proses başlayıb. Mövzunu diqqətdə saxlayacağıq. Kamran Əsgiparalı, Yusif Əliyev, Bu gün informasiya proqramı üçün.